Göygöl rayonundan olan fermer Rafael Mustafayev uzun illerdir ki demir şeraitinde denli bitkilerin ekiniyle meşgul olur. Bu mesuliyet için tesarifat sahibi 200 hektara yakın buğda ve arpa ekip. Mesuldarlığın her il arttığını kaydeden fermer bildirir ki, bunun başlıca sebeplerinden biri torbaqların laborator analizinin aparılmasıdır. Belə ki, neticeye uygun olarak ekin yerine üzvü ve kimyevi gübre verilir. Mesuldarlıq ve keyfiyet yükselir. 24-26 hektar yerde torpaqlarımızı analizə veririk. O da bizə çox irəliləyə, çox kömək oldu ki, torpaqlarımızın tərkibini bilirik. Bilirik ki, hansı sahədə hansı kübrələr çatmır, onu biz artıqlamasından veririk. Və yaxud da hansı sahədə kübrə orada normalsa, biz o sahəyə o kübrəni vermirik. Rafael Mustafayev kimi digər fermerlər də işini uğurlu qura bilər. Bunun için devlet bütün şəraiti yaradıb. Respublikanın 11 bölgəsində ən müasir avadanlıqlarla təchiz edilən regional agrokimyəvi laboratoriyaları fəaliyyət göstərir. Onlardan biri də Göygöldədir. Burada torpaq nümunələrində makro və mikro elementlərin miqdarı, humusu, karbonatlığı, torpaq mühiti və duzların miqdarı təyin edilir. Laboratoriyamız 6 rayonun fermerlərinə xidmət göstərir. İlin ilk ayda olmağına baxmayaraq biz 700-ə yaxın torpaq analizi eləmişik. Fermerlərin kifayət qədər müraciəti var. Bildiyimiz kimi torpaqların icbari formada analiz olunur. Buna görə fermerlər subsidiyalar alırlar. Ona görə tələbat çoxdur. Agrokimyəvi laboratoriyalarda torpaqla yanaşı bitkilərin, suyun və gübrələrin də analizi aparılır. Bütün bunlar da aqrar sektorun kompleks şəkildə inkişafını təkam verir. Məsələn, təkcə ötən il Göygöldəki laboratoriyaya 3000-ə yaxın nümunə gətirilərək analiz edilib. Biz onu müəyyən edə bilərik ki, suvarma sularının əksəriyyətində pH yüksəkdir və duzluq dərəcəsi çoxluq təşkil edir. Kübrə verildikdə bu suvarma sularının da tərkibində olan elementləri nəzərə alıb, fermerlər gələ kübrələmə sistemini düzgün tətbiq eləsinlər. Əkinçilərin bu işə marağı isə ən çox əkin subsidiyalarının torpaq analizlərinin nəticələrinə uyğun verilməsidir. Analiz üçün əkin sahələrinin hər 5 hektarından bir nümunə götürülməsi məqsədə müvafiqdir. Beynəlxalq təcrübə göstərir ki, hər il ən azı bir dəfə olmaq şərti ilə əkinə yararlı torpaq sahələri fermer təsərrüfatları tərəfindən laborator analizə cəlb olunmalıdır. Bu proses torpaq sahələrinin fiziki və kimyəvi göstəricilərini öz əksini tapmaqla yanaşı, həm də fermer təsərrüfatlarında məhsulun inkişafını şərtləndirən ən başlıca amillərdən biri hesab edilir. Beləliklə, əkin yerlərindən götürülən nümunələrin analizinin aparılması torpaqlardan səmərəli istifadəni təmin etməklə yanaşı strukturunu qoruyur. Məhsuldarlıq artır, istehsal yüksəlir, nəticədə fermerin qazancı da çoxalır. Bütün bunlara nail olmaq üçünsə təsərrüfat sahibi cəmi 28 manatından keçməlidir. Xalik Qurbanlı, Fuad Quliyev, Rauf Məmmədov, AzTV Xəbər.